Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən hadisələrdən anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Bir neçə gündür ki, medianın gündəmində olan Dillər Universitetinin rektoru Kamal Abdulla və jurnalist Əvəz Zeynallının ilkin məhkəmə iclası baş tutdu. Amma buna tam olaraq da məhkəmə iclası demək olmazdı, çünki iclas başdan sona qədər tərəflərin mübahisəsi ilə davam etdi. Hətta Dillər Universitetini təmsil edən vəkil Muxtar Mustafayev Əvəz Zeynallını təhqir etdi, sonda hakim vəkili zaldan çıxartmaq zorunda qaldı. Mən mətbuat şurasından heç bir zaman dəstək görməmişəm. Allah məni o günlərə salmasın ki, heç mətbuat şurası mənə dəstək versin. Bugün bir nə qədər ayı məhkəməsində Xural qəzetinin baş redaktoru Əvəz Zeynallıya qarşı Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdulla tərəfindən qaldırılmış məhkəmə prosesi keçirilib. Məhkəmədə Əvəz Zeynallı ilə qarşı tərəfin arasında gərgin mübahisələr baş tutub. Bu səbəbdən də məhkəmə 9 avqust tarixinə dək təxirə salınıb. Qeyd edək ki, Əvəz Zeynallı Kamal Abdulla tərəfindən işdən çıxarıldığını iddia edən müəllimlərin yazı və müsahibələrini öz media qurumunda işıqlandırdığına görə məhkəməyə verilib. Hazırlıq iclası təxirə salındı. Hazırlıq iclasından, çünki həm cavabdehlərdən iştirak eləməyənlər vardı, Müsahilə xanım iştirak eləmirdi. Həm də bizim vəkil yox idi, biz də ona görə dedik ki, vəkilin iştirak eləməsi üçün proses təxirə salınsın. Proses ayın 9-una, səhər saat 11-ə təxirə salındı. Sizə qaldırılan bu məhkəmə iddiasında hər hansı bir siyasi motiv hiss edirsiniz mi? Valla, bugünkü məhkəmə prosesindən, vəkilin davranışından və vəkilin özünü aparmağından bəzi çalarların olduğunu hiss elədim. Yəni, Kamal Abdulla açıq-aşkar prosesə təxribat qatmaq üçün göndərmişdi vəkili. Vəkil ağza gəlməyən sözlərdən istifadə edildi. Təbii ki, həmən də və dərhal cavabı verildi. Amma siz təksib verəcəksiniz və quzu-quzu təksib verəcəksiniz deyə bir bəyanat verdi. Və bizdə də informasiyalar var ki, indi onu gələn proseslərdə deyəcəyik, bu məhkəmənin sədrinin Kamal Abdullanın ailə dostu olduğu haqqında məlumatlar var və Kamal Abdulla da məhz ailə dostu olduğu üçün, yaxın dostu olduğu üçün bu iddianın binəqədi məhkəməsində qaldırıb. Çünki digər cavabdehlər var ki, hansı ki, bunlar Kamal Abdullanın uzun illər işçiləri olub. Müsar Ağayeva, Ağabəyli, Elmira Baxşəliyeva, Pərvin Mürsəlova, onların hamısının adresləri fərqli-fərqli yerlərdədir. Amma buna baxmayaraq, Kamal Abdulla məhz Binəqədini seçib. Binəqədini də ona görə seçib ki, həmin bax bu Arzu Kazımov deyirlər. Mən elə tanışdığım yoxdur, amma Aras Kazımov ona görə. Yəni, mən prosesdən, bax bu prosesdən son dərəcə narahatam. Anar Bağırova müraciət eləyəcəm, bu vəkillərin ümumiyyətlə prosesdə nə işi var, bunlar ağzına idarə eləyə bilməyən, özünü idarə eləyə bilməyən, şəxsiyyətini idarə eləyə bilməyən bu adamların nə işi var məhkəmə proseslərində. Bu vəkil haradan bilir ki, biz təksib verəcəyik. Hələ məhkəmə təzə başlayıb, ortada heç bir şey yoxdur. O 36 səhifə 1, 23 səhifə 1, 17 səhifə 1 əlavə iddialar. Harada nə danışırıq, harada nə müsahibə veririk, oradan götürüb bunu kağıza çıxardıblar, gətiriblər məhkəməyə iddia kimi veriblər. Bunların nə mənası var, bunların nə anlamı var? Bəs siz özünüz Kamal Abdulluya qarşı məhkəmə iddiası qaldırmaq üçün? Qarşılıqlı məhkəmə iddiası qaldırılacaq Kamal Abdulluya, həm onun əməkdaşları deyəsən elə bir niyyətlər var. Mən də qarşılıqlı iddia qaldıracağım Kamal Abdulla ilə. Kamal Abdulla kimi adamları, Kamal Abdulla kimi qaranlığı təmsil edənləri, Kamal Abdulla kimi ziyalılıq adından istifadə edib tələbələri, əzənləri Azərbaycan cəmiyyəti yerində oturtmalıdır və biz onu yerində oturdacaq. Əziz bəy, siz dəfələrlə öz efirinizdə Kamal Abdullanı qonaq çağırdınız və dəfələrlə də statuslar yazdınız. Sizə nəyə görə Kamal Abdulla sizə müsahibə vermək istəmədi və sizə məhkəmə götürmək istəmədi? Valla, ilk gündən, baxın, mən indi bu məhkəmədə iddia ərizəsində dəttoları veriblər. Bunlar nədən etiraz edirlər, onu verməyiblər. Bunlar iri-iri yazıların hamısını götürüblər, məhkəmə iddiasına salıblar. Mən birinci gündən, ilk bu məsələyə müdaxil olandan, ilk gündən çağırmışam, açıqlama istəmişəm, status yazmışam, hörmətli akademikimiz, hörmətli yazıçımız, hörmətli professorımız Kamal müəllim, sizi qaynar qazana dəvət edirəm demişəm, canlı yayınlarda demişik, heç birində Kamal Abdulladan çıt gəlməyib. Mətbuat xidmətini çağırmışam, mətbuat xidmətindən danışmışam, mətbuat xidmətinə suallar göndərmişəm. Bunlar bilirsiniz nə deyir? Bunlar deyir ki, yazmayın. Biz bunları əzəcəyik,
biz universitetdə bizə qarşı çıxış edənin hamısını əzəcəyik. Ki, onlar buradadır. Bax, Pərmin xanımdan da münasibət öyrənə bilərsiniz. Pərmin xanım, gəlin bura. Elmdə xanımdan da. Hüsarı xanım da gələcək. Zatən bunların özləri danışan, yazan adamlardır. Bu adamlar nə universitet, nə Kamal Abdullah cavab vermir, amma eyni zamanda da pul göndərir, universitetə dəvət edir ki, gəlin universitetə danışaq, yazıları çıxardır. Əvəz bəy, bu açıq-açıq sizin belə deyirdik, mətbuat azadlığınıza manidir Kamal Abdullahın sizin məhkəməyə verməsi. Son zamanlarda Kanal 13 internet televiziyasına qarşı təzyiqlər davam edir. Bu ölkədə mətbuat olan təzyiqlər nəyin nəticəsi, nə görə son vaxtlar belə qızışır? Elə Kanal 13-də çıxan, budur. Kanal 13-ün 17 iyul 2019-cu il tarixdə çıxan bir müsahibəsini də, Sarı xanım orada müsahibə verib, 17 səhifədən ibarət onu da burada veriblər. Yəni, bunlar harada azad söz varsa, harada müstəqil tribuna varsa, harada alternativ media varsa, onu hədəf alıblar. Və mən əminəm, adı Kamal Abdullah olmasın, Rövnəq Abdullayev olsun, adı Rövnəq Abdullayev olmasın, Əli Həsənov olsun, Kanal 13-ün 400 minlik efir saatını Facebook və Instagram səhifəsini dağıdıblar. Kanal 13-ə oradan o qədər hücum gəlir. Və Azərbaycan Mətbuat Şurası da, Azərbaycan KİVDF də, digər mətbu qurumları da maşallah bizi qətl eləməklə məşğuldurlar. Nə səsləri yox, nə bəsləri yox. Vəkil gəlir burada qoçuluq eləyir. Hakim burada ümumiyyətlə əlaqəsiz sənədləri, əlaqəsiz iddia ərizələrini götürür və təbii ki, hədəfdə müstəqil jurnalistdir. Mətbuat Şurası demişkən, Mətbuat Şurasından hər hansı bir dəstək gördünüz mü bu müddət ərzində? Mən Mətbuat Şurasından heç bir zaman dəstək görməmişəm. Allah məni o günlərə salmasın ki, heç Mətbuat Şurası mənə dəstək versin. Prezidentin 2002-ci il 17 avqust tarixli 755 nömrəli fərmanı ilə təsdiq edilmiş Silahlı Qüvvələrə Yardım Fonduna cari il avqustun 1-nə dək daxil olan vəsait açıqlanıb. Avqustun 1-nə dək Silahlı Qüvvələrə Yardım Fonduna daxil olan vəsait açıqlanıb. Müdafiə Nazirliyinin saytına istinadən xəbər verilir ki, Azərbaycan Respublikası Prezidentinin 2002-ci il 17 avqust tarixli 755 nömrəli fərmanı ilə təsdiq edilmiş Silahlı Qüvvələrə Yardım Fonduna cari ilin avqustun 1-nə dək 101.775.225 manat, 213.577 dollar, 17.266 avro və 5.000 rubl vəsait daxil olub. İyulun 31-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sosial-iqtisadi sahə ilə bağlı müşavirə keçirib. Müşavirədə Prezident inflyasiyanın aşağı səviyyədə olduğunu, ancaq bəzi hallarda süni qiymət artımının da müşahidə olunduğunu deyib. Baxmayaraq ki, inflyasiya aşağı səviyyədədir, ancaq bəzi hallarda süni qiymət artımı da müşahidə olunur. Bunu iyulun 31-də Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev sosial-iqtisadi sahə ilə bağlı müşavirədə deyib. Dövlət başçısı qeyd edib ki, müvafiq qurumlar bu məsələ ilə bağlı ciddi məşğul olmalıdır. Stat, mənə məlumat verilən kimi dərhal göstərişlər verilir. Yəni, istehlak bazarına daim nəzarət olmalı, çünki burada kartel sövdələşmələri də istisna deyil. Əlbəttə ki, biz süni qiymət artımına yol verə bilmərik, çünki ciddi nəzarət mexanizmi olmalıdır. Bu sahə daim diqqət mərkəzində saxlanılmalıdır. Statın sonu. Dünən Prezidentin sədirliyi ilə keçirilən müşavirədə baş bankir Elman Rüstəmovdur. Hesabat xarakterli çıxış edib. Baş bankirin deməsinə görə məzənnət sabit olsa da 6 ay ərzində manatın real məzənnəsi 1,2% ucuzlaşıb. 6 ay ərzində manatın real məzənnəsi 1,2% ucuzlaşıb. Bunu dünən iyulun 31-də Prezident İlham Əliyevin yanında keçirilən sosial-iqtisadi sahə ilə bağlı müşavirədə Azərbaycan Milli Bankının rəhbəri Elman Rüstəmov deyib. Onun sözlərinə görə bütövlükdə manatın məzənnəsi sabitdir və sabit olaraq qalır. Xarici balansın müsbət olması, ixracın şaxələndirilməsi istiqamətində görülən işlər, valyuta təklifinin genişlənməsi və bazarda müsbət gözləntilər daxili valyuta bazarında əhəmiyyətli profisit yaradıb. Bütövlükdə bugün Mərkəzi Bankın sterilizasiyası ilə birlikdə daxili valyuta bazarında 1 milyard ABŞ dollarından çox profisit mövcuddur. Bu isə bütövlükdə manatın məzənnəsinin nəinki bugünkü sabitliyinə, həm də bütövlükdə gözlənilən sabitliyə təminat verir deyə baş bankir bildirib. Elman Rüstəmovun deməsinə görə məzənnə sabit olsa da onlar Azərbaycanın ticarət tərəfdaşları ilə xarici rəqabət qabiliyyətini izləyirlər. İyulun 24-də qəzaya uğramış Mi-29 təyyarəsinin axtarışına türkiyəli mütəxəssislər də cəlb edildi.
Qəzaya uğramış hərbi təyyarənin axtarışına Türkiyəli mütəxəssislər cəlb edildi. Müdafiə Nazirliyinin verdiyi məlumata görə ilun 31-də Bakıya gələn Türkiyə Respublikasının aidiyyəti qurumlarının xüsusi avadanlıqlar və qurğularla təchiz edilmiş mütəxəssisləri təlim məşq uçuşları zamanı qəzaya uğramış hərbi təyyarənin axtarışı üzrə keçirilən əməliyyatlara cəlb olunub. Qeyd edək ki, ilun 24-də saat 22 radələrində plana uyğun olaraq gecə vaxtı təlim məşq uçuşları keçirən Mi-29 təyyarəsi qəflətən radarlardan itib. ABŞ İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərifə qarşı sanksiya tətbiq etdi. Zərif xüsusi kateqoriya üzrə şəxslər siyahısına daxil edilib. Xatırladaq ki, bir müddət öncə Pompeo və ABŞ Prezidenti Donald Trump İranla danışıqlara hazır olduqlarını demişdilər. ABŞ-ın İran Xarici İşlər Naziri Məhəmməd Cavad Zərifə qarşı sanksiya tətbiq edilib. Bu barədə ABŞ administrasiyasının yüksək çinli nümayəndələrindən biri jurnalistlər üçün brifinqdə deyib. Zərif İran rejiminin beynəlxalq ictimaiyyət qarşısındakı simasıdır və o, Tehranın nüvə proqramının dəstək, ballistik raket yaradılması və terror şəbəkələri üçün təbliğat və dezinformasiya aparılmasında öndə durur, deyə administrasiya nümayəndəsi bildirib. Ağ Ev rəsmisi onu da əlavə edib ki, ABŞ İranın Xarici İşlər Nazirliyi rəhbərliyini fəal dialoq aparılmasında tərəfdaş hesab etmir və danışıqların daha yüksək vəzifəli şəxslə aparılmasını istəyir. ABŞ donanmasının Kaliforniyadakı bazası yaxınlığında çox hədəfli qırıcı təyyarəsi qəzaya uğrayıb. Nəticədə ərazidə yerləşən Ölüm Dərəsi Milli Parkını ziyarətə gələn azı 7 nəfər xəsarət alıb. ABŞ-ın Kaliforniya ştatında çox hədəfli qırıcı təyyarəsinin qəzaya uğraması nəticəsində Ölüm Dərəsi Milli Parkını ziyarət edən azı 7 nəfər xəsarət alıb. Bu barədə məlumatı CNN telekanalı yayıb. Məlumata görə təyyarə ABŞ Hərbi Dəniz Qüvvələrinin China Lake bazasının yaxınlığında Ölüm Dərəsində yerləşən Ulduz Müharibələri adlı kanyonunda qəzaya uğrayıb. Telekanal bildirir ki, bu kanyon aviasiya həvəskarları arasında kifayət qədər tanınmış yerdir. Onlar burada təlim uçuşları seyr edirlər. Hazırda qəzanın olduğu yerdə axtarış xilas etmə işləri aparılır. Pilotun vəziyyəti barədə hələ ki məlumat yoxdur. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmə ümidi ilə hələlik.